Qusarların şərəfinə cənnətdir qusar. Bu yerlərin neçə min ildir yaşı, bir tarixdir hər qayası, hər daşı, əziz tutar gələn qonaq qardaşı, görənlər deyərlər cənnətdir qusar. Göylərə yüksəlir burada şah dağı, qəhrəman oğullar, ərlər oylağı, hər qarışı Azərbaycan torpağı. Gözəl məmləkətdir, cənnətdir qusar. Könlüm bu yerlərə salam da nəzər, xəyalım göylərdə dolaşar gəzər. Gözəl təbiəti hüsnünü bəzər, nə gözəl bölgədir, cənnətdir qusar. Qusar gözəlləri gözəllikdə tək, baxça bağlarında hər yan gülçək. Şair könlüm deyib, deyir, deyəcək, özgə bir aləmdir, cənnətdir qusar. Qusarın kəndləri barlı, mişəli, nərgizli, laləli, tərbənövşəli. Qusarın qızları dünya gözəli, ləldir, cəvahirdir, zeynətdir qusar. Düstahir, əcəxur, avaran, muzub, piral, yasab, həzrə, ləyər, hil, murub. Bir yanı şah dağı, bir yanı qorub, sirli bir aləmdir, cənnətdir qusar. Səmada günəşi, ulduzu, ayı, burada hər insanın var sevgi payı. Qışı soyuq keçər, sərindir yayı, gözəl bir məkandır, cənnətdir qusar. Meşəsi, dərəsi, bərəsi, bəndi, obası, yaylağı, şəhəri, kəndi, dağlarının başı dumandır, çəndir, özgə bir aləmdir, cənnətdir qusar. Aləmə yaylar ləzgin kasəsi, şairin də artar yazmaq həvəsi, hüsnü heyran edər görən hər kəsi, aləmə nur saçan, cənnətdir qusar. Bu gözəl diyarın vardır adsanı, belə gözəl məkan dünyada hanı, şöhrəti bəzəyir Azərbaycanı güldür, gülüstandır, cənnətdir qusar. Aylı gecələri, aydın səhəri, müzəffər əskərdir hər bir nəfəri, qəhrəman oğullar, ərlər şəhəri, gözəl məmləkətdir, cənnətdir qusar. Burada qəhrəmandır hər bir vətəndaş, vətən üçün vuruşdu çox ləzgi qardaş. Nə çoxdur ləzgidən gözəl dost, sirdaş, qoy hamı bilsin ki, cənnətdir qusar. Könlüm bu yerlərə salıb meylini, Məcnun şah dağında gəlsin leylini, şair ilham alıb yazsın şeirini, hər yanı gülüstan, cənnətdir qusar. Qusarda hər kəsdə səxavət, dözüm, doymur bu yerlərə baxmaqla gözüm. Hələ tükənmədi, bitmədi sözün, şair hey yazacaq, cənnətdir qusar. Şairəm, yazıram şeir qəzəldən, bu yerləri çox sevirəm əzəldən, heç qusarı qaçırmayın nəzərdən, özgə bir aləmdir, cənnətdir qusar. Burada hər kəs bir-birinə can deyər, öz canını vətənə qurban deyər, vətəninə Azərbaycan deyər, yanan od uzaqdır, cənnətdir qusar. Onusluyam, gözəl yerlər görmüşəm, həkimlik, məllimlik olubdur peşəm, şəninə şehirdən çələn görmüşəm, çox gözəl diyardır, cənnətdir qusar. Şair çox söz yazar sənin şəninə, İlqar sadiq qalar öz vətəninə, Azərbaycan torpağına, elinə, tazdır, yaraşıqdır, cənnətdir qusar. Azərbaycan torpağına, elinə, tazdır, yaraşıqdır, cənnətdir qusar. Cənnətdir qusar.